Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, iyulun 23-də səhər saatlarından başlayaraq Bakı şəhəri və Abşeron yarımadasında tozlu hava şəraiti müşahidə olunur. Tozlu hava şəraiti lokal xarakterlidir. Ekoloji və Təbii Sərvətlər Nazirliyindən qəzetaza verilən məlumata görə, tozlu havaya səbəb şimal-qərb küləyinin güclənməsi nəticəsində torpağın üst qatında formalaşan toz kütlələrinin atmosferin yuxarı təbəqələrinə qalxmasıdır. Avtomatik monitoring stansiyalarından əldə olunan məlumata əsasən, hazırda havada tozun miqdarı sanitar normadan 4.3 dəfə çoxdur. Meteoroloji şəraitdən asılı olaraq, tozlu havanın yaxın 2 gün ərzində davam edəcəyi gözlənilir.